Reyyan ibn-i Selt deyir, Kufəyə qayıdırdım, neçə gündə İmam Rıza'ya qonaq idim. Elə xoşum gəlir bu hədisdən, çox təsir edir mənə. Deyir, İmam Rıza'nın yanında idim, qayıdırdım Kufəyə. Axırıncı günüm idi. Ürəyimdə dedim ki, gedim İmam Rıza'ya, deyim ki, gedirəm mən şəhərimə qayıdıram. Köynəyindən, köynəyini versin, mənə kəfənimin içinə qoyaram. Ki, bəlkə qəbirdə mənə kömək eləsin. Bir də biraz pul istəyirəm İmam Rıza'dan, istəyim İmam Rıza versin. Qızıma hədiyə alım, deyim İmam Rıza'nın pulu ilə almışam. Ürəyimdən keçdi bu. Gəldim, deyir, qəmliyəm də İmam Rıza'dan ayrılıram, gedirəm. Çıxmaq məqamında deyir, qucaqladım, bağrıma bastım. O məni bağrına bastı, mən də onu deyir. O qədər kövrəldim, ağladım ki, gör mən kimin ağuşundayam. Ağladım, ürəyim belə çındı, gözüm yaşardı, xeyli ağladım, ağladım, güclə əlindən çıxdım, hər şey yadımdan çıxdı. Qoynundan ayrıldım, gedirəm, deyir, saxladı, dedir, Reyyan, deyən, gəl köynəyimi verim sənə, bəlkə lazım olar, qoyarsan kəfənimin içinə. Götürdüm deyir, gedəndə dedi, deyən, biraz da pul verim sənə, evdəkilər üçün, ailə üçün hədiyə alarsan mənim pulumla. Düzdür, sən, mənim eşqim sənə hazreti unutturdu, ev yoxdur, mənim ki yadımdan çıxmıyor. Hərdən gedəsən İmam Rızanın, İmam Hüseyin hərəminə, deyəsən ki, hazret yaddan çıxır, olur deyilə, heç lazım deyil hazret istəyəsən. Deyəsən, sən nə gözəlsən, hərəmin nə gözəldir, elə valeh baxasan, göz yaşı tökəsən, hər şey yadından çıxır, sənin yadından çıxsa, onun ki yadından çıxmır. O bilirsən nə istəyirdin. Deyir, bu bizi sevənlərdəndir, gör bizi nə qədər sevir ki, məni görəndə, hərəmimi, zərihimi görəndə, özü də hər şeyi yaddan çıxdı hazretləri də, onda da daha tez verir. Deyir, hər şey yadımdan çıxmışdı, gördüm ki, özünün yadındadır. Çox təsirli hədisdir. Belə bir qapılar varkən bizim qiyamətdə nə cavabımız olacaq? Bacarmırdın, bacarmırdın. Günah səni alladırdı, alladırdı. İnsansan, bəşərsən, şeytan səni azdırır. Nəfsin sənə güc gəlir. İstiğfar qapısı var. Ən gözəli də bunların qapısı var. Heç nə get gəl elə. Şirkət evində namaz qıl. 3 dəfə dur salam ver. Bir dənə məclis təşkil elə. İndi şərait yoxdur. Haçansa olanda həftəli 5 nəfər dostu, 3 nəfər dostu çağıra bilirsən. Çağır. Bir dənə məddah çağır. Yala heç məddah olmasın. 2 beyt şeir oxusun. Bir dəfə yad eləyin, xeyli sizə kömək eləyir bu şeylər, xeyli kömək eləyir. Axırda bunu deyim ki, hamısı dünyadan köçəndə mən baxmışam, hamısının həyatına baxın, dünyadan köçəndə bizim dərdimizlə dünyadan köçüblər. Başqa dərdləri yoxdur ki, başqa dərdsəri yoxdur bu adamların, başqa qəmi yoxdur. Peyğəmbər son nəfəsində ümməti ümməti deyir. Əl-əl-əsəlam nə qədər nəsihət eləyir. Həzrəti Zəhra deyir ki, ilahi sənə and verirəm, başımın üstündə ağlayanların, bu yetim uşaqlarımın hörmətinə bizi sevənləri bağışla. Bunlar hamısı belə. İmam Sadiq ə.səlam toplayır hamını, deyir ki, qiyamət günü namazı yüngül sayanlara bizim şəfayətimiz çatmayacaq. Namazları vaxtında qılın. Görsən, yəni cəmatın fikrindədir ki, neyin ki, biz şəfayət eləyə bilək. İmam Hüseynindən də ki, da qayıtmıram, danışmışam Məhərrəm ayında, çox danışmışam. Bu qədər imamım varkən, bu qədər yolu asanlaşdıran vasitələr varkən yenə də yerində addımladınsa, axı soruşarlar adamdan. Heç nə lazım deyil. Yapışmaq lazımdır onların ətəyinlə. Mən bugün şəhidlərin qarşısında baş əyirəm. Bugün şəhidlərimiz bizə həmin o zikri həyatımıza datdırdılar. Bu dəyərləri, bu böyüklərin zikrini onlar öz qanları ilə bir az da asanlaşdırdılar. Mən neçə şəhid məclisinə gedirəm, hər gün, hər gün gedirəm və inanın ki, oradan Kərbəlanın ətrini hiss eləməmək olmur. İmam Hüseynin ətrini hiss eləməmək olmur. O şəhidlərin işinin, qanının bərəkəti hələ yaxında görünəcək, bundan da sonra görünəcək. Mümkün deyil görünməsin. Onların qanının təsiri görünəcək. Və görünməkdə də artıq, artıq görünməkdədir. Onlar həmin o dəyərləri, unutduğumuz dəyərləri bizim təzədən yadımıza saldılar. Biz dəyişmişik bu neçə gündə. Buna o qanlar, o qəhrəmanlıqlar, o fədakarlıqlar təsir göstərdi. Ona görə də şəhidləri
Her gün bundan sonra yad etmək lazımdır. Onların getdiyi yolu davam eləmək lazımdır. Yol bitməyib hələ. Biz varkən bu yolda var. Çünki bu savaş təkcə torpaq savaşı deyildi, dəyər savaşı idi. Və biz bu dəyərləri yaşatmaqla şəhidlərimizin haqqını ödəyə biləcəyik. Çünki qiyamətdə biz ödəyə bilməyimizə də şübhə eləyirəm. Amma hər halda heç olmasa bir zərrə qədər də olsa qiyamətdə biz şəhidlərimizlə də görüşəcəyik. Canlı, qanlı bu yolda fəda eləyən insanlar qiyamətdə bizlə qarşılaşacaq ki, bu məktəb üçün, bu yol üçün, bu əqidə üçün, bu vətən üçün sən nə elədin, nə eləyə bildin? Bugün həm də növbəti qələbə günümüzü qeyd edirik. Ağdamın işğaldan azad olması tariximizdə mühüm hadisədir. Bütün əziz Ağdamlıları, Azərbaycan xalqını bütövlükdə bu gün münasibəti ilə təbrik edirəm. Ağdam çox böyük fədakarlıq göstərmişdi 1-ci Qarabağ müharibəsində. Ən çox şəhid verən rayonlarımızdan biri idi. Və düşmənin də, ermənilərin də çox böyük bir kin-küdurəti var idi. Fikir verirsiniz, o şəhəri demək olar ki, alt-üst ediblər. Və bu doğrudan da inanılmaz dərəcədə böyük bir qələbədir. Ağdamın işğaldan azad olunması, bu da tariximizə qızıl hərflərlə yazılacaq bir gündür, yazılacaq bir səhifədir. Və mən bugün 1-ci Qarabağ müharibəsində şəhid olanları, o düşmənin sinəsinə dağ çəkən o qəhrəmanlarımızı, Ağdam uğrunda, Ağdamda savaşan o qəhrəmanlarımızı yad eləmək istəyirəm. Çünki onlar bu günlər üçün, bu günü görmədən canlarını fəda elədilər, onlar o qələbəni görmədilər və bugünkü şəhidlər əslində o qanın, onların yolunu davam edirlər. Deyirlər, şəhidin qanı hədər olmaz. Axır ki, o qan cuşa gəldi, ona görə onların zəhmətini unutmaq olmaz. Xüsusilə milli qəhrəman Allahverdi Bağırovun ruhu qarşısında baş əyirəm, bütün şəhidlərimizin ruhu qarşısında baş əyirəm, bu günü xalqımıza mübarək olsun deyirəm, Allah torpaqlarımızın hamısını azad eləməkdə bizi müvəffəq eləsin, Allah düşmənlərimizi zəlil eləsin, Azərbaycanımızı izzətli, qürurlu eləsin və bu əldə elədiyimiz dəyərləri qorumağı bizə nəsib eləsin inşallah. Allahümme inna nəsəlükə və nəd'uk bismikəl adimil əzəm əl-əzzil əcəllil əkrəm Fəbil Hüseyni, ya Allah, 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 ya Allah. İlahi, əllərimizi naumid qaytarma, amin deyən dilləri lal öldürmə, bağışlamamış bizi qəbr evinə aparma, şəri olan hacətlərimizi rəva elə. Bütün xəstələrə, xüsusən yaralı əsgərlərimizə, zabitlərimizə tezliklə şəfa mərhəmət elə. Bütün şəhidlərimizi Kərbəla şəhidlərinlə məşhur elə. Bu cümə gününün hörmətinə bizi şəhidlərimizin yanında xəcalətdə eləmə. Bizi şəhidlərimizdən onları İmam Hüseyn ağadan ayrı salma. Şəhidlərimizin ruhun bizə şəfayətçi qərar ver. İlahi, sənə and verirəm İzzət-i Cəlalova. Bu torpağın hər qarşı uğrunda fədakarcasına vuruşan ordumuzu, əsgərlərimizi, zabitlərimizi daha da izzətli elə, daha da qüdrətli elə. İlahi, düşmənlərimizi tezliklə zəlil elə. Bütün dünyanın, bəşəriyyətin, insanlığın düşmənlərini zəlil elə. Verdiyin nemətlərə əlimizdən alma. Ömrümüzün axırınacan bizə halal minnətsiz ruzu mərhəmət elə. Gələn günlərimizi keçən günlərimizdən xeyir elə. Dünyada Əhl-i Beytin ziyarətindən qiyamətdə şəfaətlərindən bizi binəsib eləmə. Tezliklə Məşəd, Kərbəla, Nəcəf, Məkkə, Mədinə ziyarətin bütün arzusunda olanlara bizə nəsib elə. İlahi, o günahlar ki səbəb olur, nemətlər əlimizdən çıxsın. O günahlar ki səbəb olur, bizə bəlalar nazil olsun. O günahlarımızın hamısına qələmimi əffi çək. Yaddan çıxan dualarımızı qəbul elə. Bizi bundan artıq xalqımızı bir-birinə mehriban elə. Vəhdətimizi, birliyimizi, həmrəyliyimizi bundan daha artıq elə. Aramızda ixtilaf salmaq istəyənlərin şərlərin öz başlarına qaytar. İmam Zaman ağanın zuhurunu tez elə. Bihaqqı Muhammedin və alih və bihaqqı surətil mübarəkətil fatihətim əs-səlavatım.